Allah subhanahu ve teala öz mübarək kitabında buyurur: وَالذَّاكِرِينَ اللّٰهَ كَث۪يرًا وَالذَّاكِرَاتِ اَعَدَّ اللّٰهُ لَهُمْ مَغْفِرَةً وَأَجْرًا عَظ۪يمًا Allah'ı çox zikir edən kişi və qadınlar üçün Allah bağışlanma və böyük mükafat hazırlayıb. Kimlər üçün? Allahı çox zikir edən kişi və qadınlar üçün. Lakin bir insan soruşa bilər ki, nə vaxt insan Allahı çox zikir edən sayılır? Çünki Allah Teala buyurur: "Vəzzəkirina Allaha kəsiran vəzzəkirat." Allahı çox zikir edən kişi və qadınlar üçün. İnsan Allahı çox zikir edən o vaxt sayılır ki, böyük alimlərdən biri İbn-i Saləh rahimahullah buyurur ki, insan o vaxt Allahı çox zikir edən sayıla bilər ki, o insan səhər və axşam zikirlərini etsin, yatarkən olunan zikirləri etsin və namazdan sonra edilən zikirləri etsin. Yəni, ən azından, yəni sən gün ərzində etməsən, ən azından bu üç zikri, səhər və axşam zikirlərini, yatarkən edilən zikirləri və namazdan sonra olunan zikirlər etməlisən ki, sən Allahı çox zikir edən kişilərdən sayılasan və hətta bu ayənin altına daxil olasan. Allah Teala buyurur: "Əəddəllahu ləhum məğfirətən və əcran azimə." Allah onlar üçün, kimlər? Çox zikir edən kişi və qadınlar üçün bağışlanma və böyük mükafat hazırlayıb. Və Allah subhanahu və teala istəyirəm ki, bizi çox zikir edənlərdən etsin.